Son dönemler şehit aileleri, gaziler nispeten indi bu şehit aileleri, gaziler, veteranlar yani elə bu dövlətin qayğısı da elə bu pillə üzrə gedir ama yani gerek biz veteranları da unutmayaq, qaziləri de unutmayaq. Həm qazilərə, həm də veteranlara xüsusi diqqət olmalıdır. Bu sözləri AK Partiya Başqanı Tural Abbaslı Kanal 13-ə müsahibəsi zamanı deyib. Partiya Başqanı bunun önəmini vurğulayaraq qeyd edib ki, sabah əgər yenidən döyüş olarsa, diqqətsiz qalan qazi və veteranların övladları bundan nəticə çıxara bilərlər. Necə ki, şəhid ailələrinə diqqət var, onların övladlarına, yadigarlarına, valideynlərinə elə də mən düşünürəm ki, həm qazilərə, həm də veteranlara, yəni döyüş iştirakçılarına da diqqət olmalıdır ki, nümunə olsun. Birisi sonraki nəsil böyüyəndə mənim atam döyüşdü, nə qazandı ki, mən də döyüşüb, nə qazanım deməsin. Çünki bu çox önəmli məsələ. Məsələn, biz bunu xalq olaraq sındırmaq üçün bizə 20 ildən artıq vaxt lazımdır. 20 ildən artıq biz sonra artıq biz belə deyək də biz başa düşdük ki, yox, vətən uğrunda heç kim getməsə də, tək sən qalsan da, tək sən getməlisən. Yəni, o qonşu niyə getmir, bu qonşu niyə getmir, mənim sinif yoldaşım niyə getmir məsələsi deyil, niyə? Çünki vətən sən özün üzərinə düşəni eləməlisən. Yəni, getməlisən, öz payını, borcunu verməlisən. İndi bəzən, mən elə söhbətə girdim, Zirəz, bəzən bizim, bizim bəzi indi özünə ziyalı deyənlər, düşüblər ortalığa deyib, mənim vətənə nə borcum var, mənim uşağımın nə borcu var ki, deyirsiniz vətənə borcum verirsin. Vətənə borcu odur ki, kimsə gedib orada sərhəddə yatmayıb, keşik çəkib, canını qurban verib ki, sən həmin günlər burada əyyaşlıq eləyəsən, bu gündə, bir gündə sənin balan getməlidir ki, o rahat orada. Yəni bizim cəmiyyətin insanların bir-birinin qarşısında və vətənin, millətin qarşısında borcudur bu. Kim bunu belə başa düşmürsə ya qəbullanmasında problem var, ya da həmin adamlar deyir, o məşhur şeydə deyir, olsa da o insanda deyir, nə olmaz məsələsi, vicdanlı olmaz məsələsidir.